Dəyərli izləyicilər, hazırda Nərmanov rayon ərazisində yerləşən Yasmin Ticarət Mərkəzinin qarşısında bir qrup zərər çəkmiş şəxs etiraz aksiyası keçirir. Sahibkarlar Yasmin Ticarət Mərkəzinin içərisindəki obyektlərin əlindən alınması ilə bağlı Ticarət Mərkəzinin qarşısında toplanaraq öz etiraz aksiyalarını keçirdilər. Arifə Qururur. Niyə icazə vermişsiniz içəri keçməyə? Siz kimsiniz? Niyə içəri buraxmadılar sizi? İçəri buraxmadılar, çünki Xalq Bank öz axranasını bura qoyubdu. Yəni ki, heç bilmirəm bu nə axranadır. Cəmaatı öz obyektlərinin içərisinə qoymur keçməyə. Hətta bir də görürsünüz ki, güc də tədbiq edirlər. Bilmirəm. Xalq Bank yəni ki, vicdanlı deyil. Mərhəmət Bəşirov bu binanı tikəndə biz 2009-cu ildə buradan obyekt götürmüşük. 2013-cü ildə bu obyekti götürüb girova qoyublar. Heç bizim xəbərimiz də yoxdur. Xəbərimiz yoxdur. Əvvəlcədən qeydiyyat alıbdı, qeydiyyat arayışı alıbdı. BT deyilən bir qurum var, dövlət qurumu. Amma hamımız da yaxşı bilirik ki, həmən o komitədə çox çətinliklə sahibkarlara o sənədi verirlər, incidirlər. Nətər olub ki, burada aptek fəaliyyət göstərib. Mənim məsəl üçün yerim burada təmirdir, Natavan xanımın yeri təmirdir, Yalçın müəllimin yeri təmirdir olan yerə. Baxış keçirtmədən, heç bir ölçü aparmadan bunlar bir qeyri-qanuni oyun oynayıblar. Artıq heç bir qətdə içəri sizi buraxmayacaq? Deməli, iyun ayından içəri buraxmırlar keçməyə də. Təsəvvür edin ki, bu girov qoyulubdur. Əvvəl 14 milyon manat götürüb. Sonra onların deməli komitəsi var, yəni ki, bir şöbəsi var ki, hansı ki, mənfi rəy yazıblar ki, kredit vermək. 2013-də... Hə, 2013-də bir dəfə kredit veriblər. 2015-ci ildə də bu kreditdən bir köpük ödəməmiş 17 milyon dollar veriblər. Bu saxta lipovi kreditdir. Yəni ki, bunu bilə-bilə bu boyda sahibkarları cəmaata əziyyət verirlər. İşimizi, gücümüzü tökmüşük, gəlmişik, bu işin dalıyca keçirik. Məhkəmələr qeyri-qanuni qərarlar çıxardır. Belə bir şey olar, hər yerə məktub yazmışıq, hər yerə. Deməli, hər yerə məktubumuz gedib ölkə başçısına çatmır, məktubumuz heç yerə gedib çatmır. Valla, biz bilmirik ki, nə edək. Tumançaq çıxıb etiraz aksiyası keçirdək ki, bizə diqqət yetirsinlər. Belə olmaz, bu dərəcədə də insanları əziyyət vermək olmaz. Deməli, bizim alqı-satqı müqabiləmiz notarial qaydada onlar qeydiyyata alınıb, notarial qaydada. Yəni ki, notarialdakı dövlət qurumudur da, yəni ki, bu dərəcədə. Bizim işimiz, bax, belə bilmirəm, bir qalıb ki, dövlət başçısı qarışsa,
biz ona inanırıq. Yalnız inanımız onadır ki, çünki başqa cür, heç cür məktublarımız çatmır. Nə qədər incitmək olar? Yəni ki, biz Xalqbankdan 4 il buranı əvvəlcədən almışıq. Heç onların izi tozu da yox idi. Mənim yerim təmirdə olanda heç onların izi tozu yox idi. Bəyim görmürdülər, bank bunu bilməli deyildi. Vicdansızlıq eləyirlər bizə qarşı. Bank vicdanlı deyil. O boyda krediti, mən müsat geçsəm, kredit alsam, mikroskopun altından keçirdərlər. Amma nətər olur ki, bu adam Mərhəmət Bəşirovun adını internetdə yazsaz, Google-da, heç mikroskopdan da keçirtmək lazımdır. Nə qədər istəyirsiniz informasiya çıxar ki, bu adam dələduzdur və s. Bunu bank görmürdü. Bank bunu niyə araşdırmırdı? Deməli, bunu bilə-bilə ediblər. Tək bank döyürü bu cinayəti bir nəfər eləməyib. Bankla əlbir olublar. Elə BT-yi də əlbir olubdur bankla. Mənim deyəcəyim bu qədərdir. Sizin məsələniz nədir? Sizdə Mən kiçik sahibkarım. Mənim böyünüm var. Mən vergi ödəyicisiyəm. Vergi ödəyirəm. Pensiyonu ödəyirəm. Neçə satıcı saxlayıram. Neçə ailə saxlayıram. Mən sahibkaram. Prezidentimizin sözünə əsasən həmişə sahibkarlara dəstək olub. Mən o prezidentimizin bizi dəstəkləməsinə əsasən fəaliyyətimi artırmaq istəmişəm. Mən 12-ci ildə burada yer almışam. Pulumu ödəmişəm. Mənim remont eləmişəm, mebel yığmışam. Mən bura gəlib gedirdim. İndi bank bizdən xəbərsiz pul verib Mərhəmət Bəşirovda o pulu götürüb. Bunlar hansı quruma işdir? Bunlar planlı sürətdə bilərəkdən bank Xalqbank Mərhəmət Bəşirov bilərəkdən onların oyununa getmişik biz. Onlar pul qazanacaqlar bizim üstümüzdə. Onlar bilərəkdən bu oyunu qurublar. Biz onların qurbanlarıyıq. Mən sahibkaram. Mən nəyə görə mənim yerim olduğu halda mən burada işi gəlib mən öz sahibkarlıq fəaliyyətimi yerinə yetirmirəm. Nəyə görə? Mən pulumu ödəmişəm. Bank mənim yerimə pul ödəyib. Mən bankdan pul götürmüşəm, bank mənim, nə ixtiyarla bank mənim yerimi götürür. Bank onu bilsin ki, mən yerimi ona verməyəcəm. Bu çox da asan olmayacaq. Nə olsun bank kimindir? İlham Əliyev cənabları deyir, qanun ham üçün qanundur. Xalq bank da qanun qarşısında cavab versin. Mərhəmət Bəşirovla birlikdə cəzalandırılsın. Xanım, sizə ümumilikdə nə qədər məbləğində ziyan dəyib ki? Mənə çox mühim. Mənə 144 kvadrat metrlik yerdir, mən 550 min dollar pul ödəmişəm, hissə isə zəhmətlə qazandığım pul, əziyyətlə qazandığım pul bu yaşda mənə yaraşarmı? Mənim gələcəyim üçün, nəvələrim üçün, ailəm üçün özümə gün ağlamışam ki, burada heç kimə möhtac qalmayın. Mən devlətimi sevən adamam, prezidentimi sevən adamam, Mehriban xanımı sevən adamam. Nəyə görə mən əziyyət çəkməliyəm? Bu devlətin vətəndaşı deyiləmmi mən? Nəyə görə mən əziyyət çəkməliyəm? Bu yaxından mən kargo ilə mal vurmuşam. 36% ilə vergi ödəmişəm. Mən indi malım qalıb əlimdə. Niyə mənə kömək eləmirlər? Mən prezidentimə müraciət edirəm. Prezidentimizə xahiş edirəm. Mehriban xanımıza müraciət edirəm. Bizə kömək göstərin. Səsimizi eşidirsinizsə. Mənə elə gəlir ki, bizim səsimizi siz ha vaxtsa eşidəcəksiniz. Amma gec olacaq. Biz neçə ildə əziyyət çəkirik. Yuxularımız pozulub. Bütün əsəblərimiz pozulub. Buradakı oturan, işləyən adamlar hamısı sakit, dinc adamlardır. Öz işlərinlə məşğul olan adamlardır. Niyə imkan vermirlər biz işləyək? Bəs prezidentin sözünə niyə fikir vermirlər? Biz sadə adamlar, prezidentimizin sözündən qanunlara riayət edirik. Ancaq onlar qanunlara riayət eləmirlər. Həmişə deyir, məmurlar xalqın içində olub. Məmurlar xalqa xidmət edir. Hansı məmur bizə xidmət edir? Biz xalq. Prezidentə eşidən, ancaq məmurlar gözlərini elə örtüb ki, var hal pul, bizi görmək istəmirlər. Amma prezidentimizdən də mən çox xahiş edirəm, çox güclü prezidentimiz var. Siyasətini də bəyənirik, dəstəkləyirik. Ancaq o yumruğunu elə vursun onların qulağının dibinə ki, onların gözü açılsın, məmurların. Hörmətli prezident, sizə onların bu hərəkəti sizə qarşıdır, bizə qarşı yox. Sizin bizi dəstəkləməyinizə qarşı, sizin apardığınız siyasətə qarşıdır. Xalqı sizlə qarşı-qarşıya qoyur. Hörmətli prezident, biz sizi dəstəkləyirik. Həmişə sizə səs vermişik. İndi də səs verməyə hazırıq. Amma siz də bizim hüquqlarımızın tapdalanmağını qoymayın. Mən elə bilirəm, siz humanist adamsınız. Mehriban xanım, xahiş edirəm, bizə köməkdarlıq edin. Mən öz obyektimə girə bilmirəm.
36%-la mən kargo ilə mal vurmuşam. Qanunlara əməl eləyirlər. Nəyə görə məni buraxmırlar? 2 dənə burada adam qoyublar, bank işçiləri dedir. Bizi içəri buraxmırlar, təhqir eləyirlər. Nəyə görə? Mən prezidentimə müraciət edirəm, Mehriban xanıma. Onları arxalanıram. Yəqin ki, bir gün bizim səsimizi eşidəcəklər. Mən ona arxayım, inanıram. Məmmədov Qalib Niyazoğlu, mən də burada sahibkaram. Deməli, 2009-cu ildən öz obyektimi almışam, camaat olduğu kimi. Yəni ki, camaat və mən bura tikilməyə başlayanda biz bura pay sahibi olmuşuq. Yəni, heç kim olmadan bizim pullarımızla tikilən obyektdir. Yəni ki, bu obyekt bizim pulumuzla tikilib. Və bizə deyilmədən, bizdən 5 il sonra bizim vergi kodumuz olanda, dövlətə vergi ödəyən vaxt, işləyən vaxtımızda bu girova qoyulubdur. Yəni ki, yoxlanılmıyıb. Heç kimdən heç nə soruşulmuyor. Sahibkarlarımızın haqqı pozulubdur. Yəni ki, indi devirdə sahibkarın haqqını pozmaq dövlətə qarşı çevrilmək deməkdir. Yəni ona görə mən də dövlət başçısından, ali baş komandandan kömək istəyirəm ki, bizi bu vəziyyətdən çıxarsın. Yəni ki, və bu qanunsuzluğa qarşı öz yumruğunu vursun. Təşəkkür edirəm hamınıza. Dəyərli izləyicilər, gördüyünüz kimi bankın içərisində yerləşdirilmiş mühafizə xidməti və sahibkarları içəri buraxmır. Hazırda ticarət mərkəzinin qarşısından içəri buraxmırlar. Gizlənirlər, içəridə gizlənirlər. Sıralı adamlar. Kim eşit? 15 gün bundan qabaq da yığışdır burada, sözümüzü dedik. Amma heç bir reaksiya olmadı. Yəni biz gələn onda hər həftə yığışa burada şikayətimizi eləyək. Yəni bunun bir faydası olmalıdır. Bunu bir kimsə eşitməlidir. Bilməlidir ki, cəmaatın belə bir problemi var burada. Siz rəsmi olaraq hansı qurumlara müraciət etmisiniz probleminizlə bağlı? Probleminizlə bağlı prezident aparatına, cənab prezidentə məktub yazılıb, xanıma, birinci vitse prezidentə, Bakı şəhər baş prokurorluq idarəsinə, Mikayıl Cabbarova, təzə nazirimiz, sahibkarlarla konkret məşğul rəsmi olan, olaraq nə cavab verdiniz? Rəsmi olaraq məktub gəlib oradan ki, bəs göndərlər reyestr xidmətinə, torpaq xidmətinə, yəni aidiyyatı olmayan dövlət strukturlarına. Bu məsələni ancaq biz belə görürük. Yəni mən tək öz adımdan danışmıram. Buradakı sahibkarlar adından danışıram ki, dövlətin başçısı həll edə bilər. Ondan başqa o bunu üstə göndərir, bu onu üstə göndərir. O deyir, sizin işinizlə məşğul olacaq. Bu problem bugünün problemi deyil. Bu problem 6 ayın problemidir. Hər həftə biz burada yığışırıq. Hər həftə siz çəkirsiniz, göstərirsiniz, amma bir nəticə olmur. Da biz bilmirik kimə sözümüzü deyək. Yəni gələn həftə də yığışıb yığışmaq lazımdır, yığışacaq da, yenə də sözümüzü deyəcək. O vaxta qədər yığışacaq ki, bir nəticə görək. Çox sağ olun. Hüquqlarımız bərpa olunana kimi biz aksiyanı davam elətdirəcəyik. Otuz qatarım, həmən dərdə, eyni də. Eyni də. Dövlətə vergi verən obyektlər var burada. Onların da bu dəqiqə təhlükə qarşısında da buradakı olduğu kimi. Yəni ki, bunların hamısı camatındır. Yəni bu obyektlər sahibkarlarındır. Heç kimi aidiyyəti yoxdur. Ancaq ki, bunlar nədən istifadə edirlər, nəyə görə başım çıxmır, mən bilə bilmirəm ki, bu insanlara belə zülüm eləmək istəyirlər. Yəni Mərhəmət Bəşirovla Xalqbank öz aralarında öz pul haqqı hesablarını həll eləsinlər. Onun camatı aidiyyəti yoxdur. O vaxtlar Marsem şirkəti dövlət tərəfindən peşatı verilmiş bir şirkət olur. Bütün tikinti şirkətlərində olduğu kimi Marsem də camata satıb. Necə satıb, nə tər satıb, onun özü bilər. Onu yoxlamayan bankın özü bilər. Yəni onun bizə adiyyatı yoxdur. Biz dövlət vətəndaşıyıq. Bu ölkəni sevən insanlarıq.
bu ölkənin acısında, şirinliyində ölkəmizlə bir yerdə olan bir insanlarıq biz. Bizi incitmək, bizi fiziyoloji duruma salmaq, bizi bu qədər əsəbləşdirmək, bizi narahat etmək çox ağır bir şeydir. Yəni olmaz. Sizin də burada obyektiniz var? Bizim qardaşımızdır. Elə bizim də elə bir ailəmizə çörək hal oğlumdur mənim, elə qardaşdan gəlir elə. Elə ona görə də biz də gəlmiş, yığılmışıq, elə hamımız bir elə bir ağızdan sözümüzü deyirik də. Ey bilsin ki, əlini çəkməli bizim adətlər. Bayq əlini çəkməlidir. Bayq nəbiyyətlə bu işi planlı şəkildə qurublar. Bizim xəbərimiz olmuyor. Çünki bizim hesabımıza tikilib bura. Buranın fundamenti qoyulandan biz bu tökmüşük bura. Vətəndaş gedib adi müəlliməyəm, hər hansı bir yoldaşımız gedib bankdan kredit götürmək istəyəndə mütləq onun bir zamin durur. Nətər olur ki, 500 min manata bank zamin axtarır, arayış axtarır, milyonları verir, heç bunu fikirləşmir. Biz bu sualı veririk banka və yaxud da ki, bunun əlaqədar olan təşkilatlara ki, milyonları verdiyi halda bəs yoxlanmırdı ki, bundan 5 il əvvəl burada vətəndaşlar, sahibkarlar yer alıblar, pul ödəyiblər, təmir ediblər. Bəs bunu necə veriblər? Bu sual olunur. Bu qanundur, səcək. Bizim ölkə qanunu, hüquqi dövlət isə, qanunlar işləyirsə, bunu yoxlanmalıdırlar. Biz sualı veririk ki, bunu necə veririk? Cavab versin. Ancaq heç bir məhkəmədə buna cavab verilmir. Onlar nəyə arxalanır, nəyə güvənirlər, mən onu bilmirəm. Ancaq prezidentimiz hər zaman sahibkarların arxasında olur. Sahibkarlərdə dəstək olduğunu mən dəfələrlə eşitmişəm və həmişə ruhlanmışam. Ona görə də mən sahibkarlıq fəaliyyətini davam elətdirmək üçün mən buradan yer almışam. Almamışam ki, bank burada gözünü, əlini bizim bankın üstünə qoyur, bizim obyektin üstünə qoysun. Bank, yalandan məlumat verilir, yalandan söhürlər. Onlar Mərhəmət Bəşirovla bir yerdə cəza evində olmalıdır. Məsul işçiləri, bankın məsul işçiləri. Mərhəmət Bəşirovla bir yerdə. Onlar bu işi əvvəldən planlı şəkildə qurdular. Planlı şəkildə ki, varlansınlar. Milyonlara sahib Bir neçə obyekt öz fəaliyyətini davam etdirir. Bəli, burada bu obyekt 2013-cü ildən fəaliyyət göstərir. Bax, bu aptekdir, ondan sonra kafe var burada, burada paltar mağazini var, geyim mağazini var, orada başqa bir kafe var və bir aptekdə o bir tərəfdədir. Bunların içərdə studiya var, bunlar 2013-cü ildən fəaliyyət göstərir. Həmin vaxtı heç bu vergi kodu alanda bu obyektlər buranın krediti olmuyor, buranın heç kimə borcu olmuyor. Bu vicdanlı olmaq demək deyil ki, bu insanlar öz obyektlərini alıb çoxdan burada işləyən adamlardılar. Yəni, bunları incitmək nə dərəcədə doğrudur? Bunların kiminsə arasında olan problemə nə dəxli var axı? Yəni, bu söhbət bundan ibarət ki, çox psixoloji durumdayıq. Günümüz məhkəmələrdə keçir. Məhkəmənin adı var, özü yoxdur. Xanım, hal-hazırda məhkəmə prosesi... Yəni, Yasaman rayonunda gedir, heç bizi hesaba qoyan yoxdur, səsimizi eşidən yoxdur, iddialar qaldırır, bizim hörmətli vəkilimiz var, çox savadlı vəkildir, məhkəmədə iddialar qaldırır, heç bir iddiamızı eşitmirlər, geri qaytarırlar. Hər şey, apellyasiya məhkəməsi 3 dəqiqəlik apellyasiya məhkəməsi olar, 3 dəqiqə apellyasiya məhkəməsi ilə yekunlaşır məhkəmə. Məhkəmələr düzgün işləmir. Zərər çəkmişlərə qiymət vermir, zərər çəkmişlərin səsini eşitmir. Bunların heç birindən prezidentimizin xəbəri yoxdur. Mənə elə gəlir, prezidentimiz eşitsə, xəbər olsa, onların, bilmirəm nə eləyəcək, o yumruğunu onların başına, qulağını elə vuracaq, gözləri parıldayacaq onların. Ümumilikdə camata zərər haradasa, demək olar ki, 5 milyondan çox camat bura pul qoyubdur. 5 milyondan çox. Ancaq ona baxmayaraq heç zamat heç tərəfdə sayılmır. Və obyektin kvadratı sənədlərdə düzgün göstərilmir. 16.100 kvadrat göstərilir.
5 mərtəbə göstərilir. Obyekt 8 mərtəbədən ibarətdir. Burada camatın payı demək olar ki, camatındır. Heç onu da nəzərə alınmır. Yəni ki, bax belə, camat bu ziyanlar qarşısında, kiminsə ziyanları qarşısında sürünməklə məşğul. Yəqin ki, bizə də bir gün ağlayarlar Allahın köməyində. Mən inanıram. Probleminizin həll olunması istiqamətində, yəni siz zərər çəkmiş vətəndaş olaraq, yəni bundan sonra hansı prosesləri davam etmək fikrindəsiniz? Biz yalnız və yalnız sivil qaydada dövlətimizdən kömək istəyəcəyik. Biz heç bir başqa bir təbəqədən də deyirik. Biz sadə vətəndaşlarıq biz. Biz heç bir siyasi bir qurumun üzvü deyilik. Biz heç kimdən işimiz yoxdur. Yalnız dövlətimizi, Azərbaycan dövlətini, bizim dövlətimizi, bizim gələcək uşaqlarımızın xidmət eləmək istədiyi dövləti özümüzə kömək arxa biləcəyik və onlardan köməyimizi biz istəyəcəyik hamımız. Hamımız ziyalıyıq burada, sahibkarıq, savadlı insanlardılar, ali təhsillidirlər. Hökumətimiz üçün, xalqımız üçün lazımlı insanlar qrupundan ibarət. Yəni yalnız dövlətimizdə. İndi dövlətimiz də yəqin ki, biz elə başa düşürük ki, bizi heç vaxt naimut qoymaz, çətinlikdə qoymaz. Biz onu Allahın köməyindən görəcəyik ki, bizə kömək edəcək. Heç sahibkarlıq fəaliyyətiniz bu problemlə bağlıdır? Mənim sahibkarlıq fəaliyyətim dayandırılır. Hər halda hazırda da gedir. Ancaq ki, bir də getsə dayandırılır. Əlbəttə, yox, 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 Prezident bizi belə qoymayacaq, bizə köməyini göstərəcək. Mənim bir yaşım, mənim bir yaşım.